Bugün müzəffər Azərbaycan ordusu bir neçə yaşayış məntəqəsini işğaldan azad edibdir. Bu münasibətlə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. İşğaldan azad edilmiş yaşayış məntəqələrinin adlarını sizin diqqətinizə çatdırmaq istərdim. Hadrut qəsəbəsi, Çaylı kəndi, Yuxarı Güzlək kəndi, Görəzilli kəndi, Qışlaq kəndi, Qaracalı kəndi, Əfəndilər kəndi, Süleymanlı kəndi, Sur kəndi. Bu kəndlərin və Hadrut qəsəbəsinin işğaldan azad edilməsi tarixi qələbəmizdir.